Salam değerli izleyiciler, sizinle ben Nihat Mirzazadiyam. Ben bugün Azərbaycan millisinin keçirəcəyi 3 yoxlama maçı barədə danışacağam. Həmin 3 yoxlama maçının artıq ikisini Azərbaycan millisi keçirib, cəmi 1 yoxlama maçı qalıb. Həmin 2 yoxlama maçında Azərbaycan millisi bir qələbə, bir məğlubiyyət alıb. İlk yoxlama maçı mayın 27-sində Türkiyəyə qarşı oldu. Millimiz Türkiyəyə 2-1 hesabıyla məğlub oldu. Həm görüşü Azərbaycan millisinin təsəddü qolunu Emin Mahmudov vurmuşdu. Dünən isə Belarusiyada Azərbaycan millisləri oynayırdı və həmin maçda millimiz qələbə qazandı. Buna baxmayaraq Belarus millisi hesab açmışdı, amma Ramiz Şeydəvin və Bədavi Hüseynov vurduğu qollar sayəsində Azərbaycan millisi qələbə qazandı. 3 gün sonra, yəni 6 iyunda Azərbaycan millisi sonuncu yoxlama maçını keçirəcək. Həmin görüşü Azərbaycan millisi Moldovaya qarşı oynayacaq. FIFA reytinqinə baxarsaq, təbii ki, burada Azərbaycan millisi öndədir. Azərbaycan millisi 110-cu pillədədir, Moldova isə 177-ci. Mənə bir məsələ də burada diqqətimi çəkdi. Moldova millisinin heyətində Ermənistanın Ararat komandasında oynayan bir oyunçu da var. Həmin oyunçunun adı Danu Spataru'dur. İndi nə dərəcədə o Azərbaycan millisinə qarşı oynayacaq, yoxsa oynamayacaq, bu dəqiq bilinmir. İnşallah oynamaz. Bu FIFA reytinginə baxdıqda burada təbii ki Azərbaycan öndədir, amma oyunçularımız sözün meydanda deyəcək. Bəli, məndən bugünlük bu qədər, sağ olun.